bak daha gülməli editing stili idi. İndi daha ciddi çevirə dönüm. Parkda otururdum, rəfiqələrimlə gülürdük falan filan. Kimsə gəlirdi, uzun məsafədən qışqırırdı ki, Allah şəfa versin sənə. Yəni, mən ağrımıram, mən normal bir adam kimi oturmuşam. Düzdür, kolyaskada oturmuşam, amma oturmuşam yəni. Gülürəm, amma deyil, düşünürlər ki, yəni, çətinliklə yaşayıram. İsa Şahmarlı. Yəni, o. Bu isə mənim videom LGBT barədə idi. Bəzi adamlar kim başa düşmürlər, məni səhv tuturlar. Deyirlər ki, yəni yerimi bil, ölkəvi qayıt falan filan, mən də vecinə almıram. Vətəndaşlıq vermirlər. Mən hər il viza üçün müraciət edirəm. Yəni belə. Dedilər ki, çünki mən Azərbaycanlı şəxslə evlənməliyəm. Ona görə, ondan sonra ancaq. Yəni mən hələ də onu görmürəm, çünki işləmək filan istəyirəm. Evlənmənin vaxtı deyil. Ona görə o vaxta qədər mən yəni Hindistanlı vətəndaş qalmalıyam.